yarandığımız gündən Azərbaycanın xoşbəxtlik coğrafiyasına öz meridianımızı əlavə etdik. Hər il yüzlərlə gəncin unudulmaz ailə sevincinə səbəb oldu. Xoşbəxtliyə gedən yol məhz bizim 450 nəfərlik toy zalından keçir. 200 nəfərlik banket zalı bizi sizə daha da yaxınlaşdırdı. Minlərlə uşaq bizimlə daha da xoşbəxtdir. Biz həm də ona görə xoşbəxtdik ki, sizə bu əyləncəni ən parlaq ulduzlarla yaşadırıq. Siz yalnız şad gününüzü deyil, artıq hər gününüzü bizə etibar edirsiniz. Meridian, sizi xoşbəxt görmək arzusuyla.